Salam əziz dostlarım, əziz izləyicilərim. Bəli, videomuz 2 aydan sonra gələ bildi. Nəhayət 2 ay gecikdi. Çünki imtahanlar, dərslər, nə bilim, nə çəkməyə vaxt olmadı. Deməli, bugün qonaqlarımız var. Qonağım Aysel xanım. Salam. Gücərət xanım. Salamlar. Tanıyırlar yəqin ki, ətrafımdakı dostlarım onları, qızları, bu gözəlçələri. Deməli, bugünkü videomuzun adı belədir ki, mən sizə 10 sual verəcəm. Mən də cavab verirəm bu sualları. Suallar deməli, sadəcə sualları cavablandıracaq, yəni belə deyim. 10 sual. Bəli, birinci sualdan başlayırıq. Birinci sualımız belədir. Bir gün görünməz olsaydın, ilk gedəcəyin yer harası olardı və nə edərdin? Hər kəs özünə məxsus cavablar verəcək. Hər kəs öz istədiyi cavablar yazır. Bir də 9 sual var. Deməli, bir gün görünməz olsaydın, ilk gedəcəyin yer harası olardı və nə edərdin? Görünməz olsaydı. Bu arada kameramızın arkasında Ayteç xanım var. Ben burada. Kameramanımız. Heç nə gəlmir ağlıma. Yazmasam yaxşıdır, fikirləşdiklərimi. Sadəcə bir-iki söz yaza bilərsiniz. Cümlə olmasa da olar yəni. Hara gedərdin və nə edərdin? Sadəcə bu var. Hara gedərdin? Çox unutmuram. Mən hazır dostlar. Mən də cavabım hazırdır. Cavabımız buradan görsəməsə səsləndirərik. Köyüm məndə də. Birinci gücəni göstərsin. Mənim cavabım qədərdir. Heç fən deyil. Ki göstəriyor özündə. Orada bir şey gördüm. Eksin evine girer. İçeri girip şaks eşyalarını kurtalıyor. Ne çatır bunun önünde görsəm? Mən gedərdim paltar mağazasına, buradan görsəməyə bilər. Bəs nə yazmışım? Paltar mağazasının çoxulu paltarlar. Estağfirullahel-azim. Estağfirullah, estağfirullah. Estağfirullah, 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 estağfirullah. Ben de Amerika'ya kaçardım. Ne edeceğimse bilmiyorum. Yalan diyorum. Bir günlüğü olsa kaçardım o. Partiləyərdim. Aha, ikinci sualımız. Ən son kimə əsəbləşmirsən və səbəbin nə olub? Oy. Sualımızın cavabını yazırıq. Ən son kimə əsəbləşmirsən və səbəbi nə idi? Mən cavabını qısırdım. O zaman Aysel yazana gedərsən cavabını göstərərsən səndir. Akşam ev yoldaşlarıma sevleşmişim. İyisi. Akşam mən də buna əsəbləşmişəm çünki Qufnada. Çünkü mətləbdə mənə mani olurdular. Çünkü birinci yemək pişirməyə mən getdim. Bir de gördüm bu çiz. NANI?! お前はもう死んでいる。 geldi. Onun evvel gelmediler. Ve bir de sonra buna geldi. Ama bizim mətbəximiz çok balaca olduğuna göre izlen bizi ailə birbirine dəyişdi ve əsəbəcə hərəkət edebilmirdim. Orada son qarışdırmalıydım. Qazın qabağında başqası var idi. Həm də makaron dökməliydi. Nəsə ailə birbirine Buna dəyişdi. kimi reaksiya vermədən sakit deyə bilərdim. Bəli. Mən də Ravinlə də vermişəm. Səbəbi də əslində belə səbəb yoxdur ortada. Sadəcə iki tutmuşdu onun da mənim də, yəni oldu. Bir üzr sifariş. Xeyr. Xəyal Üzrlər iki o öz üstəsində. Xoş qədəmə deyinənlər yazır. Belədir deməli. İndiyə qədər yaşadığın ən utandırıcı an nə oldu? Oo. Onu yaza bilmərəm bro. Yazmalısan. Başqa şey. Bir tane şey yazma geldi. O kadar utandım. Kanalımız bunu tələb edir. 2 aydan sonra əziz izləyicilərim, mən videoyu burada. Utanıram onu deməyə burada. Tamam. Böyle.
Mən hazıram. Bilin. Yazmadan beyin mən. Mən göstərdim birinci. Göstər. Şalvarımın önü açıq idi və bunu avtobusa görmüşdüm. Mənim belə bir hadisinə vaxt yaşamışdı. Ədəbiyyatda biz şey dedik. Saç oldu. Səhnə, yox, ədəbiyyat dərsində bu keçən semestr səhnə edirdi. Orada danışacağımız şeylərdə o biraz qəribə olmuşdu. Orada biraz utanmışdım yəni çıxanda. O çox utandırıcı deyil. Çox utandım, biraz utanmışdım yəni. Yəni ama sən sualda dedin ki, ən çox utandığın şey nə olmuş? Ən çox utandığım şey bir dəqiqə ağlıma gəlmir. Yəni şu o balaca vaxt buraya gəlib çıxır. Ən çox utandığım yəni. İndi arsızlaşmış olacaq. Mənim deyəcəyim isə ən utandırıcı halda bu nə idi? Musiqi qrupundakı oğlanı qızı limona can deyil. Qırmızı ne yazmış? Bəli, musiqi qrupunda bir oğlan can yazdı. Yəni, sual O necə yazmışdım? Mən dedim ki, orada 40 nəfərə yaxın qız var idi. Elə bildim bu da onlardan biriydi. Mən ona can yazmışdım. Sonra da qırmızı rəy atmışdı. Qırmızı rəy atmışdı da rəngini üzrə. Neyse bunu utanmışdım. Aha. Yerin dibinə girmişdim. 4-cü sualımıza keçək. Allah bağışlasın. Allah bağışlasın. Aha, gələcəyin 10 il sonrasını görmək istərdin, yoxsa keçmişə bir gün qayıtmaq? Çox qəzəl sual. 10 il sonrasını? Bəli, 10 il sonrasını görmək istəyirsən, yoxsa keçmişə bir gün qayıtmaq? Mənim artıq cavabım hazırdır. Hər ikisində mən olmaz. Bence bunu yapabilirim. Hər ikisindən birini seçməlisən. Aslı sen göster. Mən gələcəyin 10 ilini görmək istəyərdim. Çünki keçmişdə deyim ki, belə böyük bir wow bir şey yaşamışam yox. Ona görə gələcəyini görmək istəyirəm. Bu qədər. Ben geçmişe kaydıp anama tanıştığımı demek istiyorum. Yok hem o hem de ki üniversitede yani çalmamak zaten elememek isterdim yani. Sonra bir dəqiqə eniştəmiz var. Bizi izleyen insanlar bilmez de ben de üzülmem. Aslında bilmezler de hayatımızı biz bildiği söhbətlə də edirik. Mənsə 2 il əvvələ qayıdıb etdiyim səhvi eləməmək Gülüb istəyirəm. eğlendik. Ki Sə, Gülcəzlər. ne demek isterdin? Etdiyim səhvi eləməmək Nəsə inanmadım. Ona olsun. Amma istəməzdim də, keçən ay Yox, onu da bilmirəm. Deyirəm ki, mən buna inanmadım ama olsun. Sonra güzel bir sualımız yine gelir. Eğer bir gün boyunca başka bir dostunla yer değişseydin kimle olardın? Eğer bir gün boyunca başka bir dostunla Yer dediğim bu dəqiqə. Mən Gülcəzət olmaq istəyərdim. Niyə? Niyə ama Gülcəzət olmaq istəyərdim? Ne derdin? Yani ne ederdin yaz? Nə edərdim? Nə edərdim? Hani senin kafasında Ya da sen- sana bir cennettin. Sən sanal tekim ayaqqalarım. Öyle bir şey var. Mən eləmirəm, o edeyim, onu deyim. Ha, sen? Mən əslində heç kəs olmaq istəməzdim, belə daha rahatdır. Yəni, normal yola gedirəm, yola getməyəni getmirəm. Yəni, hər xasiyyətin O sırada heç kimdən yola getmirim. Əslində asıl olmaq istəyərdim, daha belə, çünki məndə daha sərt xasiyyəti var onun məncə, daha it xasiyyəti var, elə olmaq istəyərdim. Heç cürə mülayim insan olmaq istəməzdim, daha pis. Bəli, Ben grup yoldaşımız Aziz'in. Ooo, Sizce kim? mən bildim. Mən də bildim, bacımız. Hayır, o yok. Aa, Çek dostumuz olması. Hər şey. Maraqlı gəlib beyin hücrələri. bir şey danışıb bilərəm. Bir şey danışıb Buyurun, bilərəm. efendim. Keçən dəfə dərsə gəlirəm, heç bir şeydə, yəni heç çiçək tərəfə baxmıram. Bunlara baxıram, gülürəm, bir də baxıram. Böyle çiçeğe kabak. Çiçək elə qanlı baxır ki, mən elə ki, onun malını götürüb qaçıracam. Bu elə bir şey də, yəni. Sonra çevirdi özünü o tarafa. Biraz tırsın amacım. Yani biraz böyle dostumuzdu. Bir də heç nəyi vecinə almır, yəni istənilən paltar geyinib gəlirlər. Məsələn, onları kompleks eləyə bilir də. Amma canım o kompleks Yarışda, yarışmadı, girməz, hamısı deyib gəl.
İnşallah qabağına çıxmaz əziz dostum. Bu da şəhər sualımız var ki, bilmirəm. Benimki 6-cı ya da 5-ci sualımız. Bu sualımız belədir. Səncə insanların qəlbə hesab edəcəyi ən qorxduğun şey nədir? Çünki sən qorxursan, amma insanlara bu qəlbə gəlir. Mən qorxuram və insanlar qəlbə gəlir. Bəli, sən qorxduğun bir şey, amma insanlara qəlbə gəlir. Qorxduğun qorxur. Hər şey baxmışdım. Mənim elə bir qorxum yoxdur, yalan nə deyim. Mən qorxmuram. Mən heç də qorxmuram. Sualı dəyişirəm. Həyatda qorxduğumuz şey. Yəni qorxduğum şey olmalı yəni həyatda. Qorxdum. Allah, yalnız və yalnız. بس انك تطيح في يدي بس متى بس يا رب اللهم حقق لهذه الامنيه يا رب اللهم اجعله يطيح في يدي يا رب. Yəni nasıl bir şey olmalıdır da? Düşünün, xahiş edirəm. 2 dəqiqə vaxt verin. Qorxduğum. Bəli. Mən deməli gücüm. Anam, atamı hər halda itirmək bu olub bilər. Mənim də cavabım yox. Mən də dünyada deyim tək qalmaq. Sevdiyim insanların ölməsi ya da ki, məni tərk eləməsi və məni tərk eləməsi. Evet, Ümumiyyətlə tək qalmaqdan elə də qorxmuram. Yəni bir yerdə uzaqda yaşayım, tək olsun. Ancaq yəni bilim ki, bir yerdə nəfəs alırlar. Uzaqda da olsa yaşayırlar, xoşbəxtdirlər. Yəni onların nəfəs almasını bilim. Ancaq təklikdən qorxmuram, nə yalan. Təkliyi sevirəm. Ancaq ki, yəni həqiqətən ailəmi, atamı, anamı, qardaşımı itirməkdən qorxuram. Ağlaya da bilərəm şu anda. Yaxşı. Yapma. Gələk. Pravdan yaprak dökümü muzukalı. Çorablarını çok teşekkür ederim. Növbəti Sağ olun. İçdən görməmişsin güzəllər. Deşik. Burasını kəsərsiniz, zəhmət olmasın. xeyr, hər şey burada bizim kanalımızda olmalıdır. Növbəti sualımız belədir ki, səncə məşğulluq səni xoşbəxt edər, yoxsa çoxlu pul və niyə? Məncə, mən düşünmədən cavab verirəm. Məni məşğulluq yox, çoxlu puldan xoşbəxt edir. Məşğulluğun sərsi Şeydə biz görmüşük məşğullarda. Məsələn, mən bir videolardan tanıdıqlarına deyim ki, bu Haziran'da Tağıyevə. Aynen onu diyeceğim. Ki, yəni adam nə bilim su çəkib, yəni təmənnasız insanlara qulluq edir. Bunun sonunda qızı necə ölüb onu yəqin ki eşitmisiniz də, adlıqdan ölüb onun qızı. Nəyinə lazımdır? Bacısı dilənçiliklə məncə da. Yəni məşhur olmağın o qədər də avantajları məncə yoxdur. Düzdür var, ancaq yoxdur. Əsas düzdür, o neydi adı? Nigulya kimdə, adı Kemal Günəşli kimdə məşhur olmaq istəməm. Əsas pulun olsun hər şey var. Biz əkizlər büyücüyük, ona görə çox şeydə düşüncələrimiz eynidir. Bunu da qeyd edəsəm daha yaxşılar. Mən düşünürəm ki, məşğulluq. Çünki məşğulluq bir gün pulunu qutara bilər, yəni başqa bir şey də ola bilər. Əgər məşğul olsam amma, o məşğulluqdan istifadə edib yenə pul qazana bilər. Düşüncələr hörmət. Aha, növbəti bir sualımız belədir ki, əgər istədiyin bir süper gücə sahib olsaydın, hansı gücü seçərdin? Düşünmədən deyirəm, mən həmişə istəyirəm ki, insanların beynini oxumaq, o sözün Rabinin beynini oxumaq istəyirəm. Bunu mən də istəyirəm qalxmaq. Amma bəzən düşünürəm ki, əgər belə bir güc bizə yüklənsə, sonra problem olur bizim üçün. Depresiyaya düşə bilərik, çox ağır depresiyalar yaşaya bilərik. Çətin bir şey. Məncə də. Əslində o da olar Ayşənin fikrinə qatılır, amma görünməz olmaq da ola bilər. Yəni hər şeydə, çox şeydə əslində ola bilər. Görünməz olmadan çox işimizi həll edə bilərik. Bu bizim üçün yaxşıdır. Digər insan. İmtihana girəndə görünməz olsam deməyəcəkəm gücünə sağda. Nədir? Görünməz olmaq daha yaxşıdır. Bizim üçün, bizim mənfəətimiz üçün daha xeyirlər. İndi son sualımıza keçirik. Əfəs sevimli arxada. Deməli, sualımız belədir. Bəs qardaşım da oturmuşum, amma neysə. Uşaqlıqda etdiyin, indi yadına düşəndə səni güldürən hadisə hansıdır? Bugün sənə danışmışdım bunu sənə. Uşaqlıqda etdiyim. Danışmadım. Mən bir şey var, deməli, bunu bütün bizim nəslimiz, məsəl kimi işlədilir, bu mənim sözüm olub. Deməli, bir gün məni bir qohumum götürüb aparıb, müəllimə nəsə kitab almağa gedib, nə almağa gedib bilmirəm. Məni də götürüb aparıb, deyib ki, mən məktəbə gedmirmişim o vaxtda. Mən dedim ki, Asil bildiyim bütün şeyləri təşkil indi səndən mənim şeyləri soruşacaq. Mən də dayanmışam yolun ortasında, bıraxmışam onun əlini, oturmuşam verir ki, mənə lazım idi, oturub çayımı içirdim də. İndi bu hamı dildə məsəl kimi qaldı, nəsə işləri təşkil edən kimi deyirlər ki, mənə lazım idi, oturub çayımı içirdim də. Xanım, siz məsələni soruşmadınız. Deyirəm ki, uşaqlıqda etdiyim və indi yadına düşdüm ki, səni güldürən bir hadisə, xoş bir anım, yəni keçmişdəki xoş bir anım uşaqlıqda.
dilini danışım sizə. Bəs bir gün baxdaydım, kulağım qapıda qalmışdı. Hayırdır, mən çünki sən kulağım nə qədər böyüdü ki, qapıda qalmış. Bu sənə xoş alındı. Çünki mən o zaman çox bilmişdim onu. Əslində bir şeylə çox yaşadım. Məsələn, başımı qapının arasında qoyub sinif yoldaşım özü məktəbə böyük darvazasının arasında. Ancaq bugün danışdığım bir hadisəni qeyd eləmək istəyirəm. Bugün Lamiyə danışmışam, bizim bir inəyimiz var idi. Ayaqlarımız da ağrıydı. Mən o inəyi elə bir axşamlar saat 6-da 7-də çölə çıxırdım, skamyada oturanda. Bir dəfə inəyi əsəbləşdirmək qərarına gəldim. Əslində bir həftə dalbada hər gün inəyin kulağına, burnuna çınlı daşlar doldururdum. Allah sən qoy. Ha, neydi, mənə heç bir cavab vermir. Sadəcə fırçılırdı. Ne cavab verirdi? Ya da çubuqla gelip burnunu eşirdim, ayaqlarına vururdum möhkəm. Ha, bir gün, inek bir gün, 2 gün, 3 gün sərdilədi. Axırda inek başda götürüldü üstümə. Mən qaçıram, niyə qaçıram, mən qaçıram, niyə qaçıram. Küçənin ortasında o ki var, qışqırıram da, ata, ata, ata. Bir də gördüm ki, mən getdim artıq öyle bir küçənin ortasında qalırım. Küçənin sonuna qədər qaçdım. Oradakı evlərdən birine girdim, qovumuz girer. Ha, bir də gördüm, atam gəldi, inəyi qovdu. Neyse, öyle bir şey olmuşdu. Bir dənə də hadisələr oldu. 6-cı sinif ilmi nəydisə, sinif yoldaşım oğlanın saçını kəsmişdim. Başını gətirib böyle deyişim. O da mən hədəliydi ki, atana deyəcəm, yeminə deyəcəm, nə bilim, neyəcəm. O da mən saçımdan bu qədər kəsmişdim. Yəni, atama deməməyəni təhdid edib, belə bir şeylər. O vaxtda təhdid eləməyi sevirəm mən. Yəni, o mənə inanamağı təhdid eləmək. Mən də indi bugün Lamiəni təhdid eləmişəm. Dərsə gəlməməyinə görə. Bəli, əzizim, sabah marafon var və düşünürəm ki, marafonda da bir video çəkəcəm, vlog kimi bir şey çəkməyəm. Amma mən getməyəcəm. Çünki mən Sumqayıtda qalıram. Nəyə lazım sərsən? 9-a, 7-də durum hazırlaş gəlir. Yəni, sus. Əslində 6-da durmalısın. Bəli. Nəysə. Mənim düşünürəm ki, belə dəhşətli bir nə, çox belə xatırlayacaq xoş bir şey yadıma gəlir bu dəqiqə. Bir də yadıma gəlir ki, 4-cü günü idi və məktəbdə 4 dənə 5 aldım. İlk dəfə o qədər çox 5 aldım. Onu da çox Mən də sevdim. bir gün 5'ini almışdım, yadımda düşdü. Bir dəfə də Lamiyə xanım Bir gündə çantasını evdə qoyub dərsə gedib. Məncə xoş an deyil. Dərsə gedib çatanda gedib çantasını. Mənim sinif yoldaşlarım baxırsa bilirlər. Fidandan ilk notunu bilir. İlk not? O ilk not. Nəysə əziz dostlarım, videomuzun sonuna gəldik. Ayşənər və Gülcan'a təşəkkür edirəm. Videoma Biz də sənə təşəkkür edirik. Ayşənər çox gülməkdənsə. Qatıldığınız üçün təşəkkür edirəm. İnşallah videonu izləyənlər siz də bəyənərsiniz. Nə bilim, növbəti Yorum unutmayın. Növbəti video nə olsun istəyirsinizsə onu yorumlara yazın. Və like atmağı unutmayın. Öpürəm, sağ olun. Bye bye. Başka.